kitab ən yaxın dostu. Təbii ki, biz əgər onunla dostluq etsək, axtardığımız çox sualların cavabını məhz kitabdan tapırıq. Gənc oxucu, bloger Sərxan Rüstəmov uşaqların mütaliə marağını artırmaq üçün maraqlı bir layihə imza atıb. Sosial şəbəkələrdə həyata keçirilən layihə Övladın üçün oxu adlanır. Noyabrın 1-də ilk paylaşım edilib və ondan sonra xeyli insanın marağını özünə cəlb edib. Övladın üçün oxu aksiyası yeni yaradılıb, yəni hətta 1 aydır təxminən və bu yəni həmişə davam edəcək. Mən valideynlərə hansılar ki, mütaliə eləməyə vaxtları var, həvəsləri var, bu valideynlərdən xahiş edirdim ki, onlar Instagram və Facebookda, əgər istifadə edirlərsə, övladın üçün oxu həştəqi ilə həmin oxuduqları kitabları, materialları paylaşsınlar ki, kitab oxumağa vaxtı çatmayan valideynlər də bundan faydalana bilsinlər. Gənc oxucu bildirir ki, kitabı uşaqlara kiçik yaşlarından sevdirmək lazımdır. O, balaca oğlu Məhəmməd Əmində də mütaliə həvəsi yaratmağı bacarıb. Masaru Ibukanın bir kitabı var, Baxçada artıq gec olacaq kitabı. Yəni, burada Masaru Ibukanı qeyd edir ki, 3 yaşına qədərki dönəmi çox önəmlidir. Yəni, adətən valideynlər yanılırlar ki, uşaq hələ başa düşmür, qoy məktəb yaşına çatsın, sonra mı oxuyarıq? Yəni, bu qətiyyən belə deyil. Biz uşaq 3 yaşına çatana qədər də uşağın yanında nələrsə oxumalıyıq. Bizim danışdığımız hər bir sözləri, dediyimiz sözləri uşaq bir növ öz hafizəsinə, şuur altına başa düşməsə də həkk eləyir. Sərxan Rüstəmov gələcəkdə valideynlər üçün görüşlər təşkil etmək niyyətindədir. Bu görüşlərdə onlar övladları üçün oxuduqları kitabları bir-birləri ilə paylaşacaq və təcrübələrini bölüşəcəklər.